Akşamınız hayır aziz tamaşaçılar, Medeniyet kanalını izlersiniz ve Medeniyet kanalının efirinde Medeniyet Nazirliğinin birgə layihəmiz olan Bizi Birləşdirən Medeniyet verilişidir. Hər birinizi hoş gördük ve yeni iş həftəsindəyik. Hər birinizə uğurlu, maraqlı, gözəl bir hoş iş həftəsi arzu etmək istərdim. Siz ki evdə qalanlar çoxdur ve eminim ki evdə qalanlar bizim verilişimizi izleyerek çok yaxşı bir vaxt geçirə bilirlər. Qeyd etməliyim ki bugün biz Azərbaycan Dövlət Akademik Filarmoniyasındayıq. Bax bu səhnədən bugün çok maraqlı bir proqram sizə təqdim etməyi düşünürük. Sözsüz ki, ümumiyyətlə, ötən həftənin sonunda da biz qeyd etmişdik ki, bizim bu həftə Əbədi Yaşarlar layihəmiz Fikrət Əmirov və Qara Qarayev musiqisinə həsr olunacaq. Bəli, təsadüfi deyil ki, bugünkü verilişimizi də dahi Fikrət Əmirovun gözəl musiqi əsəri ilə başladıq və bunun üçün sözsüz ki, musiqi işlərimizi dərin təşəkkürümüzü bildirmək istəyirik. Bizim də bugün bu axşam bərabərdir əməkdar artist Nərgiz Əliyeva və skripka ifaçısı Rövşən Əmrahov. Xoş gördük sizi də. Və sözsüz ki, qonağımızı sizə təqdim etmək istərdim. Respublikanın xalq artisti, Bakı Musiqi Akademiyasının professoru Gülnaz İsmayılı. Gülnaz xanım, xoş gördük sizi verilişimizdə. Xoş gördüm. Xoş gəlmiş. Əminəm ki, bax bu xüsusi karantin rejimində işiniz üçün çox darıxırsınız. Əlbəttə, bütün mənim həmkarlarım kimi, mən də iş üçün, yaradıcılıq üçün həddindən artıq darıxmışam. Ancaq nikbin olmaq lazımdır. Əlbəttə ki, mən belə hesab eləyirəm. Hər şəraitdə insan özünə nikbin bir vəziyyət axtarıb tapmalıdır. Mən də evdə qalarkən bu vaxtımı boş keçirtmirəm əlbəttə. Nə edirsiniz? Nə edirəm? Nə edirəm? Əlbəttə ki, öz peşəmin üzərində həmişəki kimi işləyirəm. Çünki bizim peşəmiz bildiyiniz kimi vokal sənəti musiqinin bir qolu kimi onun öyrənməklə tükənmir. İncəsənətin hər bir sahəsi kimi tükənməzdir. Ona görə də mən də öz sənətimi daha da inkişafında ya da təkmilləşməyində yeni üsluplar, yeni əsərlər üzərində işləyirəm. İfalar, çox ifaçı kəşf eləmişəm. Gənc ifaçı dünyada və müxtəlif məktəblər, vokal məktəblərini kəşf elədikcə özüm üçün bir nəticə çıxardıram, əlbəttə ki. Sözsüz Gülnaz xanım, sözsüz ki, opera sənəti, ümumiyyətlə, klasik musiqi yaradıcılığı çox çətindir, zəngindir. Amma bununla belə sizin repertuarınızda həmçinin həm bəstəkar mahnıları, həm də eyni zamanda xalq mahnıları yer alır. İstərdim, ümumiyyətlə, repertuarınızda olan xalq mahnılarından bir qədər bizə danışasınız və ola bilər ki, ən çox sevdiklərinizin adını söyləyəsiniz. Bilirsiniz, mən sizə bir söz söyleyeyim ki, bu layihələr doğrudan da mən çox dəstəkləyirəm. Mədəniyyət kanalı ilə birgə Mədəniyyət Nazirliyimiz bir neçə layihələrə imza atıb və bu layihələr biri-birindən gözəldir və daima bir layihə bitdikcə o bir layihəyə başlayır və bildiyimiz kimi keçən həftə dahi Üzeyir Hacıbəylinin tele həftəsi elan olunmuşdu. Əlbəttə ki, bizim profesional musiqimizin banisidir. Bu həftə isə yenə də bizim bəstəkarlıq məktəbinin ən parlaq nümayəndələrindən biri Qara Qarayev və əlbəttə ki, Fikrət Əmirova həsr olunub. Amma baxın, görün, bu bəstəkarlar nə qədər mükəmməl Azərbaycan xalq havalarına arxalanaraq gözəl əsərlər yaradın. Deməli, xalq musiqimiz bizim içimizdə axan qan kimi təbii olmalıdır və bəstəkarlıq məktəbimiz məhz buna arxalanır. Mən də öz oxumağımı, yəni bu sosial şəbəkələr, indi bilirsiniz ki, biz hamımız asılıyıq, evdə oturmuşuq, evdə qal, evdə yarad, evdə qal musiqisiz qalma, çağırışlar var sosial şəbəkələrdə. Mən də birinci öz tövhəmi məhz xalq mahnımla, məhz xalq mahnı. Nə gözəl. Xalq mahnı, Sarı Gəlin mahnısı ilə mən
öz borcumu cədiyim getirdim. Mən çox sevirəm xalq mahnıları oxumağı. Və yəqin ki, elə repertuarınızda olan xalq mahnılarından birini hal-hazırda bizə təqdim edə bilərsiniz. Sözsüz ki, biz də məmnuniyyətlə dinləyərik. Buyurun. Təşəkkür edirik, çox sağ olun. Əziz tamaşaçılar, az öncə qeyd etdik ki, Mədəniyyət Kanalı və Mədəniyyət Nazirliyinin Əbədi Yaşarlar layihəsi çərçivəsində 13-19 aprel tarixləri arası həftəsi Qara Qarayev və Fikrət Əmirova həsr olunub. Bu layihə bütün mədəniyyət ocaqları. Qeyd etməliyəm ki, Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universiteti Azərbaycan Milli Konservatoriyası, konservatoriyanın əzlində fəaliyyət göstərən İncəsənət Gimnaziyası, Azərbaycan Dövlət Akademik Musiqili Teatrı, Beynəlxalq Muğam Mərkəzi, Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrı, Azərbaycan Dövlət Akademik Filarmoniyası, həmçinin Bakı Şəhər Mədəniyyət Baş İdarəsi, onun nəzdində olan musiqi məktəbləri, regionlarda fəaliyyət göstərən mədəniyyət ocaqları da qoşulub. Və qeyd etməliyəm ki, bunların hər biri Qara Qarayev və Fikrət Əmirovun əsərlərindən ibarət video təqdimatlar hazırlayıb bizə təqdim edirlər. Biz də onları öz növbəmizdə Mədəniyyət Kanalı olaraq sizə təqdim edirik ki, siz də evdə qalıb məhz gözəl, xoş və eyni zamanda keyfiyyətli musiqini dinləyə biləsiniz. Və elə Gülnaz xanım, istərdim sizin də fikirlərinizi eşitdim bu layihə ilə bağlı. Qara Qarayev və Fikrət Əmirovun Azərbaycan musiqisində yeri və xüsusilə də sizin yaradıcılığınızda olan rolundan istərdim bizə danışasınız. Bayaq qeyd etdiyim kimi, bu nəhəng bəstəkarlar, biri Qara Qarayev, biri Fikrət Əmirov. Bu bizim gözəl bəstəkarlıq məktəbinin ən gözəl nümayəndələrindən biridir. Demək olar ki, bənzərsiz musiqiləri ilə seçilirlər. Qara Qarayevin dəsti xətti tam başqa, Fikrət Əmirovun dəsti xətti tam başqadır. Bunları belə bir ki, bu iki dağdır, amma həm müxtəlifdirlər, həm də ki, bizim bəstəkarlardır, Azərbaycan bəstəkarlarıdır. Mən Qara Qarayevin yaradıcılığını çox sevirəm, sevə-sevə ifa edirəm. Piyanoçu olduğumda bütün onun prelütlərini çalmışam. Bax, indi səslənir gözəl prelüt, Qara Qarayevin prelüdü. Və sonra vokalçı olandan sonra əlbəttə ki, Qara Qarayevin yaradıcılığına müraciət eləmişəm. Raksananın Ariozasını, Puşkin şeirlərinə yazılmış Yavaz Lübil Naxolma Qruzi məşhur ramaslarını ifa eləmişəm. Əlbəttə ki... Yəqin ki, bunun kefrimizə də ifa eləyəcəksiniz. Bəli, ifa eləyəcəm. Düz buyurduz. Və Fikrət Əmirov çox gözəl simfonik muğamlarla, bilirsiniz, tanınır. Və onun gözəl bir operası var, Sevil operası. Bilirsiniz ki, bu Sevil operası, mən deyərdim,
İtalyan operalarından heç də geridə qalmır. İtalyan operasında belə bir üslub var, verizm deyirlər ona, verizm. Bu Puccini verizmin parlaq nümayəndəsi kimi Fikrət Əmirov da Sevil operası ilə Azərbaycan verizm operası ilə operası. Mən belə adlanardım, verizm operası. Yəni, həyatdan götürülür, sücret həyatdan götürülür. Ona görə ona deyirlər verizm. Mən Sevil operasını yenə də böyük məhəbbətlə ifa eləyirəm, eləmişəm. Və deyə bilərəm ki, Sevil operasında iki dənə qadın obrazı var. Sevil obrazı, deməli, qadın, Azərbaycan qadının dəyişilməsi, onun yəni, belə, həyatda öz yerini tapmağı və Dilbər, ona əks obrazı. Və demək istəyirəm ki, mən bu iki obrazı ikisini də yaratmışam. Bəli, operada. Operamızın. Operanızın səhnəsində. Mən istərdim elə Fikrət Əmirovdan danışdığımız anda sözsüz ki, onun yaradıcılığından da bir nümunə təqdim olunsun. Fikrət Əmirovda çox gözəl romansları və mahnıları var, əlbəttə ki, biri-birindən gözəl. O zaman sizdən həmin o gözəl əsərlərdən birini eşidək. Buyurun, bizim üçün səsləndirin. Və sevimli tamaşaçılar, həmçinin qeyd etməliyəm ki, verişimiz ərzində eşitdiyiniz bütün ifalar, istər instrumental, istərsə də ifaçılarımız tərəfindən sizə təqdim olunan mahnılar hamısı canlı olaraq efirimizdə səslənir. Odur ki, dinləyin, zövq alın.
Teşekkür ederim Nergis Hanım, teşekkür ederim Gülnaz Hanım. Gelitmeliyim ki, bak bu mühteşem eser hal-hazırda size halk artistimiz Gülnaz İsmailova'dan təqdim olundu. Aziz tamaşaçılar, verilişimiz həftə içi 6 gün, daha doğrusu bir gündə həftə sonuna düşür. Həftədə 6 dəfə axşam saat 19:00-da yayımlanır və gelitmeliyim ki, Mədəniyyət Kanalı və Mədəniyyət Nazirliyinin birgə layihələri bununla bitmir. Həmin o layihələr haqqında bir qədər bəhs etmək istərdim. Onlardan daha biri sərhədsiz musiqidir. Bax, bu yeni layihə barədə məlumat vermək istərdim ki, layihənin məqsədi Azərbaycanın dünyanın müxtəlif ölkələri ilə dostluğu, tolerantlıq əlaqələrini nümayiş etdirməkdir. Mədəniyyət və İncəsənət Universitetinin Bakı Musiqi Akademiyasının Azərbaycan Milli Konservatoriyasının müəllim və tələbələri, Bakı Şəhər Mədəniyyət İdarəsinin nəzdində olan, eləcə də regionlarda fəaliyyət göstərən musiqi məktəblərinin müəllim və şagirdləri, Akademik Filarmoniyanın musiqi kollektivləri özləri haqqında məlumatla birlikdə ifalarını 2 dəqiqədən çox olmamaq şərti ilə bizə göndərməlidirlər. Həmçinin yeni layihələrdən biri də Opera Dünyası adlanır və bu layihə hər həftədə bir klassik opera bəstəkarının yaradıcılığına həsr olunacaq. Bu həftə Giuseppe Verdi'nin əsərlərindən nümunələr Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrının solistləri və orkestr heyəti tərəfindən ifa olunub, yenidən özləri haqqında məlumatla birlikdə bizə təqdim olunacaq. Layihələrimiz çoxdur. Verilişin gedişatında sözsüz ki, sizi onlardan mütləq tanış edəcəm. Və bir halda ki, biz elə bax bu Opera Dünyası adlanan layihə haqqında danışdıq. Gülnaz xanım, az öncə siz vurğuladınız ki, Sevil Operasında məhz hər iki əsas qəhrəmanı canlandırmışsınız. Həmçinin istərdim digər rollarınızı da bir qədər bəhs edəsiniz, bizə söyləyəsiniz. Ən çox sevdikləriniz hansılardır və ola bilər ki, sizə xarakter olaraq yaxın olan hansısa obrazlar var? Bax, onlardan da sözsüz keçmək istərdik. Bilirsiniz, operalar müxtəlifdir. Hər operanın öz abu havası var, məqsədi var, süjeti var və əlbəttə ki, operaların partiyalarını öyrənməkdən əvvəlcə biz tarixi öyrənməliyik, mühiti öyrənməliyik, ədəbiyyatı öyrənməliyik. Bütün personajların məqsədi, hər personajın öz rolü var bu operada. 5-6 personajdırsa, yük düşür bu 5-6 personajın üstünə. Orada əlbəttə simfonik orkestr var, opera orkestri var və xor var, əlbəttə balet nömrələri də var. Və bu bir neçə 10 nəfər, 20 nəfər, hətta 100 nəfər ola bilər səhnədə. Bunlar hamısı bir məqsədə qulluq eləməlidir. Opera, bu operanı, bu tamaşanı yaratmalıdırlar. Hamısı rejissor, dirijor, xormeyster, baletmeyster, hamısı işləməlidir bir opera. Biz də bu operanın, bu operanın bir nöqtəsi, yəni bir nümayəndəsiyik. Biz həm özümüz üçün yaratmalıyıq bu partiyanı. Yəni, heç kəsə oxşamamalıdır mənim ifam. Mən yaratdığım obraz başqa bir ifaçının ifasına bənzəməməlidir. Həm də biz bir məqsədə qulluq eləməliyik. Bu cəhətdən operalarda iştirak eləmək həm maraqlıdır, həm məsuliyyətlidir, həm də çox çətindir. Çox çətindir. Xüsusilə də yəqin ki, həmin o xarici operalarda iştirak, xarici dildə olan... Xarici dili mütləq anlamaq lazımdır. Xarici dildə sən nə oxuyursan, mən nə oxuyuram, mən onu mütləq anlamalıyam ki, tamaşaçıya mən o hissiyatlarımı, o emosiyalarımı çatdırmalıyam. Deməli, biz həm də dilləri bilməliyik, dilləri öyrənməliyik. Həm də bizim ifalarımız canlı gedir, bilirsiniz. 3 saat, 3 saat yarım biz səhnədə olmalı, hərəkət eləməliyik. Və hətta bu obrazı elə qurmalıyıq ki, obrazın əvvəli olmalıdır, sonra onun dinamikası olmalıdır, zirvəsi olmalıdır və sonra onun tamamlanması olmalıdır. Yəni, biz dramaturji cəhətdən obrazın üzərində işləməliyik. Bu qədər. Mənim bütün ifa elədiyim obrazlar hamısını mən hamısını sevirəm, hamısını sevə-sevə ifa edirəm.
Ve məsuliyyətlə əlbəttə ki yanaşıram. Bir qədər biraz çox istədiyim var, bir qədər biraz az istədiyim var. Siz ki? Bir qədər çox istədiyim istədiklərim var. Siz bizə deyin görə bugünkü verilişimizdə bizə təqdim edəcəyiniz nümunədə həmin o çox istədiklərinizdəndir, yoxsa bir qədər az istədik? Çox istədiklərim nədir? Mən böyük məmnuniyyətlə bu verilişə gəlmişəm. Mədəniyyət kanalı əlbəttə ki canlı efirlər yaradım bizim xalqımız üçün, insanlarımız üçün gözəl əhval ruhiyə biz bəxş eləməliyik. Ümumiyyətlə, bütün insanlar hərə öz peşəsini sevməsə necə məşğul ola bilər o peşə ilə. İncəsənətdə də xüsusi. İncəsənət adamları təsadüfi adam ola bilməz. Çünki bu incəsənəti sevərək bu peşəyə gəlirsiniz. Bunu güclə eləmək olmaz. Mən bu saat ifa eləyəcəm Adriana Lecouvreur operasından Çili, İtalyan bəstəkarı Çili. Adriana Lecouvreur operasından Adriana'nın ariyasını bu qədər. Və bu verilişə mən əlbəttə ən gözəl nümunələri gətirmişəm. Çünki biz yenə də deyirəm, biz incəsənət adamları, biz gərək insanların ruhlarını qaldıraq. Çox sağ olun və sözsüz ki, sizin daha bir canlı ifanınızı hal-hazırda tamaşaçılarımız eşidəcəklər. Əminəm ki, həmin bax bu gözəl nümunədən də böyük zövq alacaqlar. Buyurun. Respire, respire.
daha bir mühteşem canlı ifanı eşitmiş olduq. Teşekkür ederim. Çok sağ olun Günnaz Hanım. Ve aziz tamaşaçılar, qeyd etməliyəm ki, bizdə layihələr çoxdur. Söylediğim kimi, Mədəniyyət Nazirliyi ve Mədəniyyət Kanalı birgə layihələri sizə ard-arda təqdim etməyə davam edir. Ve onlardan daha ikisi haqqında sizə məlumat vermək istərdim. Onlardan biri Muğam Ustadları layihəsidir. Qeyd etməliyəm ki, bu layihə çərçivəsində Beynəlxalq Muğam Mərkəzinin salistləri, həmçinin Muğam Televiziya müsabiqəsinin iştirakçıları mərkəzin fayəsində heykəlləri olan Muğam sənətimizin əbədi yaşar klassik ifaçılarının yaradıcılıqlarının nümunələri 3 dəqiqədən çox olmamaq şərtiylə özləri və ifa etdikləri musiqi haqqında təqdimatla birlikdə bizə göndərirlər. Azərbaycan muzeyləri adlanan daha bir layihəmiz var ki, həftə içi 5 gün saat 9-da efirə gedir və verilişdə tamaşaçılar muzeylər barədə məlumatları əldə edirlər, bilmədiklərini öyrənmiş olurlar və yeri gəlmişkən gedirdim ki, bugün verilişimizdə daha bir qonağımız var, onu məmnuniyyətlə sizə təqdim etmək istərdim. Sənətşünaslıq üzrə fəlsəfə doktoru, həmçinin əməkdar mədəniyyət işçisi Azərbaycan Milli Xalça Muzeyinin direktoru Şirin Məlikov. Şirin xanım, xoş gördük sizi. Çox sağ olun. İlk əvvəl istərdim ki, elə məhz çalışdığınız muzeyin bir qədər tarixi haqqında bizə kiçik məlumat verəsiniz. Artıq neçə ildir ki, fəaliyyət göstərirsiniz, siz neçə ildir ki, ora rəhbərlik edirsiniz bu haqda? Çox sağ olun. Azərbaycan Milli Xalça Muzeyi dünyanın ilk ixtisaslaşdırılmış muzeyi olmuşdur ki, Azərbaycan xalçaları toplayır, çox gözəl şəkildə onları təqdim edir və tədqiq də edir. 1967-ci ildə təsis olunmuşdur və hal-hazırda bizim muzey bildiyiniz kimi çox möhtəşəm bir binada fəaliyyət göstərir. Bu da bizim cənab prezident İlham Əliyevin sərəmcanı əsasında tikilib və 2014-cü ildən biz bu muzeydə fəaliyyət göstəririk. Və bizim möhtəşəm kolleksiyamızı demək lazımdır ki, bizdə dünyada ən böyük kolleksiyadır Azərbaycan xalçasının kolleksiyası və biz burada çox gözəl bir şəkildə bizim xalçalarımızı təqdim edirik və ümumiyyətlə bizim muzeyimiz digər milli sənətləri də özündə saxlayır. Bunlardan da müxtəlif dekorativ tətbiqi sənət əsərləridir ki, burada çox gözəl şəkildə, nəfis şəkildə göstərilir. Hal-hazırda muzey çalışmır bəli səbəblər ucubatından. Nə kimi işlər görürsünüz ki, bu muzey olan diqqət azalmasın? COVID-19 pandemiyasına görə bizim muzeyimiz digər muzeyləri kimi öz qaplarını bağladı və ayın 12-sindən etibarən, martın 12-sindən biz tamaşaçıları qəbul etmirik. Onu deməliyəm ki, ümumiyyətlə bizim muzeyimiz ən çox ziyarət olunan muzeylərdən biridir və keçən il biz rekord vurmuşuq. Bizdə 123 min nəfərdən artıq qonaqlar olmuşdu. Bu ildə 2-3 ay ərzində bizdə 10 mindən artıq ziyarətçi olub daha muzeydə. Yəqin ki, muzeyin yerləşmə mövqeyi də çox önəmlidir. Təbii ki, bizə bütün turistlər ilk öncə onlar bizim muzeyimizə gəlirlər və çox xoş təəssüratlar yaradır bizim kolleksiyamız və biz hətta bir neçə gün bundan öncə onlayn şəkilində rəy kitabımızı da göstərdik ki, orada bütün bu ilin rəyləri öz əksini tapır. Onu da qeyd edim ki, ümumiyyətlə mart ayında biz daha hiss edirdik ki, muzeylər bağlanacaq. Ayın 5-də bizdə çox maraqlı sərginin açılışı gözlənilirdi. Yeni xəzinəmizin yeni inciləri. Biz çoxdan hazırlaşırdıq bu sərgiyə. Amma anladıq ki, mümkün olmayacaq onu ənənəvi olaraq açmaq və qonaqları dəvət etmək. Və biz ilk dəfə olaraq muzey praktikasında Azərbaycanda bu açılışı real rejimində, vaxt rejimində açdıq onlayn. Və mən sizə deyim ki, biz çox peşəkar yanaşdıq. Yəni, biz peşəkar komandanı dəvət elədik. 3 kameralar işləyirdi. Və mən sizə deyim ki, çox uğurlu alındı. Ona görə ki, ümumiyyətlə sərgilərdə, açılışlarda 100-dən artıq 300 nəfərə qədər adamlar gəlir.
iştirak edebilir. Ama bu sergide bizde canlı yayında demek olar ki 4000'den artık insanlar vaktı bizim. Ah, ne maravilla. Bəli. Ve bence bu çok güzel bir praktikadır ve hatta biz Qaydanda da öz müziğimize. Bence biz bu cür devam ettirecek. Hı-hı. Online açılışlar vesaire. Ona göre ki daha geniş auditoriyanı biz toplayabiliriz. Ben size diyeyim ki 5 Mart'tan bugüne kadar bizim müxtəlif sosial şebekelerde 40 min'e yakın 40 min demek olar ki izleyicilerimiz var. Hı-hı. Ve bu da rekord bir göstericidir müzeyler için ülkemizde. Ve ben size deyim ki biz çalışırıq bizim bütün mətnlər, bütün bizim materiallar 3 dildə həmişə çıxır. Uh-huh. Bunu biz indidən eləmirik. Mən sizə deyim ki biz 2016-cı ildən mütəmadi olaraq onlayn şəklində öz fəaliyyətimizlə bölüşürük. Uh-huh. Və 3 dildə bütün işimizi aparırıq. Azərbaycan, Rus və İngiliz dillərində. Uh-huh. Və bu 3 dildə də bütün materiallar çox düzgün və dəqiq olmalıdır. Hı-hı. Ki bu insanlar oxuyanda onlar yəni ki lazımı rahat qədər bəli bu anlasınlar. Əks halda bu yəni ki o qədər də maraq olmayacaq. Ona görə bizdə əsas odur ki bütün qrammatik və üslub baxımından biz çox məsuliyyətli yanaşırıq buna ki material dəqiq olsun və təbii ki vizual material çox gözəl, qəşəng olmalıdır və mən sizə deyim ki izləyicilərimiz bizdə bütün dünyada Amerika'da bizim postlarımızı indi onlar share edirlər öz səhifələrində və bütün xalça aləmi bizi izləyir. Ona görə də bu çox məsuliyyətlidir və mən sizə deyim ki bizim dövlətimiz tərəfindən apardığı bu mədəniyyət siyasətinin çərçivəsində biz də öz işimizi qururuq. Mən sizə deyim ki ermənilərlə bağlı bizim mübarizəmiz onlayn şəklində də davam olunur. Hı-hı. Bir fakt sizə deyim, martın 13-də bizim çox möhtəşəm sərgimiz İstanbul şəhərində Türk və İslam əsərləri muzeyində açılıb. Biz bu muzeyin kolleksiyasından çox qədim və gözəl Azərbaycan xalçalarını təqdim etdik və kitab kataloq da çap etdirdik. Hı-hı. Və onun təqdimatı da orada keçirildi və bu xalça aləmində çox vacib bir hadisədir. Hı-hı. Və təəssüflər olsun ki, muzeylər bağlanılıb Türkiyədə də həmçinin. Lakin biz muzeyin direktoru ilə razılığa gəldik ki, bu sərgi davam olunacaq ki, sərhədlər açılandan sonra insanlar gedib baxa bilsinlər. İnşallah, hər birimiz bunun arzusundayıq. Mən sizə deyim ki, bu postu bütün xalça ekspertləri bütün dünyada onlar öz səhifələrində paylaşıldı və ermənilər tərəfindən çox böyük hücumlar oldu. Amma mən sizə deyim ki, yəni bu işdə biz qalib gəlirik. Ona görə ki, dünya ekspertləri bizim tərəfimizdədir. Qeyd olunur hər yerdə ki, Qarabağ xalçaları bu Azərbaycan xalçalarıdır. Bir neçə gün bundan öncə Amerikanın belə bir grup var, Rock Mob grupu. Orada bizim xalçalarımız da daimi olaraq paylaşılır bizim səhifədən və bir neçə gün bundan öncə qədim tikmələr haqqında post olub ki bu Azərbaycan tikmələridir, daha çox Qarabağa məxsus olan tikmələr. Bu çox gözəl işdir. Bu çox gözəl bir işdir. Yenə də ermənilər tərəfindən hücum olundu bu postlara və mən öz səhifəmdə də paylaşdım və hamıya üz tuturam, deyirəm ki, siz də paylaşın bunu ki, daha Əlbəttə. Çox insanlar bunu bilsin, oxusun. Yəni biz bu müharibədə heç olmasa bu cür öz sözümüzü deyirik və həqiqətən də dünya ekspertləri
işleri ve halçı üzere mütəxəssislər bunu qeyd edilir. Gördüğünüz iş həqiqətən də çox büyüktü, təqdirə layıqdı. Teşekkür ederim size Şirin Hanım ve inanıram ki növbəti efirlerimizde yeniden sizinle görüşeceğiz ve daha etraflı yeni layihalar hakkında bize məlumat vereceksiniz. Minnettarıq size verişimize bir konak geldiğiniz için ve sessiz ki biz size verişimizin devamında yeniden sözü musiqiye vermek isterdi ve Gülnaz Hanım daha bir mühteşem ifa işleyecek. Thank you.
Teşekkür ederim. Çok sağ olun. Daha bir mühteşem canlı ifa size təqdim olundu. Əziz tamaşaçılar, həqiqətən də bizi birləşdirən mədəniyyətdir. Hansı xalqın, hansı millətin mədəni nümunəsi olursa olsun, bu əgər gözəldirsə, gözəldir. Və bizi birləşdirən mədəniyyət verilişini izləyirsiniz Mədəniyyət kanalının efirində. Mədəniyyət Nazirliyi ilə birgə olan layihəmizi sizə təqdim edirik. Çox sağ olun Gülnaz xanım. Bizi çox-çox uzaqlara apardı həmin bax bu əsər. Bə. Təşəkkür edirik və hiss olunurdu ki, necə ürəkdən sevərək bu mənim əsəri çoxdan ki arzum idi. Aha. Bu Astor Piyası olanın Ave Mariyasını ifa eləməyə və proqrama məni salanda mən çox böyük arzum var idi bunu ifa eləməyə və nəhayət mənim arzum bugün həyata keçdi. Aha, çox gözəl. Əslində həqiqətən də sərhədsiz musiqi nümunəsi bizə bugün burada bu təqdim etdiniz. Bütün insanlara aiddir. Əslində istərdim repertuarınızda olan belə deyim əsərlərdən ən çox hansı dildə olan əsərlər var? Yəni yəqin ki italyanca daha çoxdur. Deyilmi? Bütün dillərdə. Əsər hansı dildə yazılıbsa, orijinal dildə oxunsa daha yaxşıdır. Hı-hı. Əlbəttə ki. Amma çoxluğu yəqin ki italyanca olan əsərlər təşkil edir. Bəli, də italyan əsərləri bəli, repertuarımın çox hissəsi italyan əsərləri təşkil edir. Bəs başqa? Başqa da alman musiqisi o qədər zəngindir ki, hələ onun nə qədər qalıb ifa eləməmiş. Yəni böyük arzular var ürəyimizdə əlbəttə ki. Yaradıcılıq tükənmir. Fransız dilində əsərlər ifa edirəm. Əlbəttə ki, öz doğma dilimizdə Azərbaycan əsərləri və Azərbaycan bəstəkarların demək olar ki, bizim orta nəsil, yaşlı nəsil və gənc bəstəkarlar mənə müraciət eləndə mən əlbəttə ki, heç kəsə yox demirəm, ifa edirəm. Bizim borcumuzdur, biz öz musiqimizi təbliğ eləməliyik. Əlbəttə, amma sözsüz ki, bizim gözəl bəstəkarlarımız bəzən olub ki, Azərbaycanca olan sözlərə deyil, məhz başqa dillərdə yazılan sözlərə də müraciət ediblər. Növbəti ifa haqqında istərdim bir qədər özünüz danışasınız, özünüz məlumat verəsiniz. Bizim vokal məktəbin ən gözəl incisi, ifaçısı, gözəl xanım Fidan Qasımova, Əsər xalq artisti Fidan Qasımovan ifasında bu iki gözəl romanslar ilk dəfə səslənib. Qara Qarayevin Ya vas lyubil na holma Gruzi. Hər iki romans dahi rus şairi Puşkinin sözlərinə yazılıb, şeirləri əsasında. Və Fidan xanım əlbəttə ki, bunu çox gözəl ifa eləyib. Biz də bu məktəbin nümayəndəsi kimi çalışırıq əlbəttə biz də. İfa eləyək. Siz ki, bu ifalar səslənməlidir sizin ifanızda ki, daha gənc olan ifaçılar da eşitsinlər, bəli, onlar da öyrənsinlər. Biz də yaşatmalıyıq bu sənəti və bu məktəb davam eləməlidir. Gözəl Azərbaycan vokalçıların məktəbi davam eləməlidir və mən də özümdən əsirgəmirəm, yəni zəhmətimi, hər zaman vaxtımı, həyatımı, sevgimi mən ötürürəm, bu sənətə sevgimi ötürürəm gənc nəslə. Çox gözəl. Mən istərdim barəsində danışdığınız həmin bax bu gözəl əsəri hal-hazırda həm bizə, həm də tamaşaçılarımıza təqdim edəsiniz, biz də dinləyək. Buyurun. В душе моей угасла не сон.
Çok güzel bir beste ve çok güzel ifa. Teşekkür ederiz size. Çok sağ olun Gülnaz Hanım ve Viral'daki Nergis Hanım da bu akşam bizimle beraberdi ve sözsüz ki tamaşaçılarımız artık Nergis Hanım'ı çok yakış tanıyır ve sözsüz ki isterdim Nergis Hanım siz de öz fikirlerinizle paylaşasınız. Fikret Emirov ve Qara Qarayev haftasıyla bağlı bak, bu haftanın ebedi yaşarlar layihəsi hakkında. Deməli Fikret Emirov ve Qara Qarayev yani Gülnaz Hanım da bayağı qeyd elədi. Üzeyir Hacıbəyev məktəbinin biz deyirik davamçılarıdır. Üzeyir Hacıbəyev de biz necə o musiqinin milliliyini, dahilini hiss edirik. Qara Qarayev de onun biraz psixoloji təfəkkürünü, fəlsəfi təfəkkürünü görürük. Yani Fikret Emirov onsuz da melizmlerimizi daha çox inkişaf edilir, muğamlarımızı simfonik səviyyə çatdıran yani bəstəkardır. Ama Qara Qarayevin yani her ikisinin musiqisini bayaqdan mən ifa edirəm. Her ikisi de həyəcanlı, çok həyəcanlı. Doğrudan yani evet. Həm ifaçı, həm tamaşaçı onu eşidəndə çok həyəcanlanır. Yani bu musiqinin davamı yok da elə bilir ki. Yani neye göre əbədi yaşardır? Bu musiqilərin əbədi yaşamaq hüququ vardır, haqqı vardır. Çünki onlar, bu bəstəkarlarımız bizə o qədər böyük xəzinə qoyub, o qədər böyük irs qoyub gedib ki, yəni yoxdur özləri, amma bu divarlarda o musiqilər yaşayır, notlar yaşayır. Yəni biz olmasaq da, sabah biz də olmayacaq, amma bunlar qalır. Yəni görün nə qədər böyük xəzinə irsdir. Qara Qarayev özü də öz həyatı haqqında filmlerden biz görmüşük. Həm şey deyirdi, mən iki ananın oğluyam. Həm Üzeyir Hacıbəyevdən təhsil aldım, Moskvada Şostakoviçdən. Yəni şərqlə qərbi sintezi onun musiqisində mən ifa edirəm bayaqdan. Yəni bir dənə də xoşbəxtliyi özümdə qeyd eləmək istəyirəm. Sizə də çatdırıram ki, mən özüm də Rövşən də Qara Qarayev adına Azərbaycan Dövlət Kamera Orkestrində çalışırıq, işləyirik və bu dahi bəstəkarın adını daşıyan orkestrdə yəni biz çox qürurla, fəxirlə çalışırıq. Çox fəxirlə deyə bilərəm ki, yəni onun adını biz həmişə, yəni var gücümüzlə işləyərək, çalışaraq onun adına layiq olmağa çalışacaq həmişə. Məncə öyle peşəkarlığınızdan, həqiqətən də onun adına yani, ucu edirsiniz bu iki gündə. Çox sağ olun. Nə qədər, yani, bu əsərləri öyrənməklə bitmir, tükənmir. Aha. Çox gözəldir, yəni dəryadır. Nə ifa edəcəksiniz? Bizə yəqin ki, Qara Qarayevdən Qara Qarayev 7 gözəl baletindən çox məşhur valsı ifa eləyək Rövşənlə birlikdə. Yəni bu vals həmişə simfonik səslənib hamının qulağında inədi. Biz istəyirik ki onu yəni mümkün imkanlardan istifadə eləyərək ikimiz ifa eləyək. Buyurun biz de məmnuniyyətlə dinləyək.
musiqiçilərimiz Rövşən bəy və Nərgiz xanım təşəkkür edirik. Çox sağ olun möhtəşəm ifa üçün. Və əziz tamaşaçılar, mən sizə bir dəqiqə deyim ki, Mədəniyyət kanalının efirində bizi birləşdirən Mədəniyyət adlı proqramı izləyirsiniz. Mədəniyyət Nazirliyinin birgə layihəsi olaraq və həmçinin qeyd etməliyəm ki, Mədəniyyət Nazirliyinin təqdim etdiyi layihələrin sırasında 20-ci əsr Azərbaycan operetta inciləri layihəsi də yer alır. Azərbaycan Dövlət Akademik Musiqili Teatrın solistləri ötən əsrin Azərbaycan bəstəkarlarının operetta nümunələrindən musiqi nümrələrini, eləcə də tamaşalardan fraqmentləri çəkib 3 dəqiqədən çox olmamaq şərti ilə özləri haqqında məlumatla birlikdə bizə yollamalıdırlar. Düşünürəm ki, bu da elə yaxşı layihələrdən biridir və sözsüz ki, Gülnaz xanım, istərdim sizə belə bir sualla müraciət edeyim bu layihənin anonsundan sonra ki, ümumiyyətlə sizin repertuarınızda operettadan hər hansısa bir nümunələr olub mu, var mı? Əlbəttə, operettalar özü də elə çox gözəl bir operetta musiqi janrı, əlbəttə ki, çox gözəl nümunələr var. Məndə də var, əlbəttə, fragmentlər var, parçalar var operettalardan. Müzikallardan da var. Yəni, demək istəyirəm ki, musiqili komediyalarından, elə Arşın Malalan musiqili komediyası, Gülçəhər obrazını yaratmışam, yaradıram da. Yəni, operalardan. Bütün sahələrdən. Çox gözəldir. Ümumiyyətlə, hal-hazırda pedagoji fəaliyyətinizi yəqin ki, davam etdirə bilmirsiniz, xüsusi karantin rejimi ilə bağlı. Amma yəni, davam etdirdiyiniz vaxtlarda bunu necə çatdırırsınız? İndi davam elətdirirəm, əlbəttə, əlaqədəyəm tərbələrim. Onlayn şəkildə? Bəli, tərbələrimlə mən əlaqədəyəm, daimə əlaqədəyəm. Onlayn dərsləri keçirik, yəni bizim iş prosesimiz, tədris prosesimiz dayanmır. Ancaq mən belə hesab eləyirəm ki, əlbəttə bizim sənədimiz həddindən artıq canlı olduğuna görə biz canlı ünsiyyətdə olmalıyıq hər zaman. İnşallah da olacaq, Allah qoysa bu çətin günlərimiz, tək qalan günlərimiz, izolasiya günlərimiz yaxın zamanlarda bitər və biz yenə də öz işimizə qayıdacaq və tələbələrimizlə biz böyük məmnuniyyətlə məşğul olacaq. İnşallah sizsiz ki, biz hamımız həmin o günləri böyük səbirsizliklə gözləyirik. Sizə də sağlam qalmağı arzu edirik və çox sağ olun ki, bugünkü gündə xüsusi karantin rejimlə baxmayaraq verişimizə təşrif buyurdunuz və bizə bax bu gözəl əsərləri təqdim etdiniz. Sonda da sözsüz ki, sizin ifanızı eşitəcəyik. Mən isə öz növbəmdə qeyd etmək istərdim ki, əziz tamaşaçılar, yavaş-yavaş verişin sonuna yaxınlaşırıq və sonda bir daha Əbədi Yaşarlar layihəsi haqqında sizə məlumat vermək istərdim ki, həmin bax bu layihədə Mədəniyyət kanalı və Mədəniyyət Nazirliyinin birgə layihəsidir. 13-19 aprel həftəsi Qara Qarayev və Fikrət Əmirova həsr olunacaq və bu layihə bütün mədəniyyət ocaqları qoşulub. Və təkcə bu layihə deyil, həmçinin həftə içi 5 gün saat 9:30-da tamaşaçılara təqdim olunan Evdə qal, evdə öyrən layihəsi var. Həmçinin saat 18:30-da sizə təqdim edilən musiqi dərsləri və digər layihələr də var ki, Mədəniyyət kanalının və Mədəniyyət Nazirliyinin birgə layihələrindədir. Bir sözlə, evdə vaxtınızı faydalı və gözəl keçirməyiniz üçün əlimizdən gələn hər bir şey edirik. Və elə verişimizin yekununda sözsüz ki, bir daha Gülnaz xanımdan gözəl ifanı eşitəcəyik. Fikrət Əmirovun Azərbaycan elləri əsəri səslənəcək. Sözləri Mirvarid Dilbazinindir. Bunu da mütləq şəkildə vurgulamalıyıq. Sizinlə isə yenidən görüşmək ümidindən vidalaşırıq. Sağ olun, özünüzə yaxşı baxın.